Salam aleyküm değerli izleyiciler. Ramramay Turizm Agentliyinin əmlak mütəxəssisi bugün sizlere Qax rayonunun strateji yerlerinden olan İdman Olimpiya Kompleksinin ətrafında 4 sot torpaqda yerleşen, ərazidə yerleşen 2 mərtəbəli evimizi təqdim edəcəm. Boş kalan ərazisi 3 sota yaxındır. Çox sağlam bir bünövrəsi var və tikilişi də sağlam bir şəkildə. İndi sizlərə evin içərisini təqdim edəcəm. Az remont işləri gedib. Gördüyünüz evin ətraflarında müasir evlər tikilib. Həmin bu evin fundamenti çox sağlamdır. 2 qat kəmər gedir və 1-ci və 2-ci mərtəbə arasında yüksək keyfiyyətli beton monolitindən ibarətdir. Evin içərisini təqdim edəcəm sizə. Giriş koridordan ibarət. Qonaq otağı. Birinci mərtəbədə remont işləri gedib az da olsa. Baxın, burası mətbəx. Mebeli yığılıb, hətta aşağısına kermoqramika da vurulub. Demək olar, burada remont işləri bitib. Və burası birinci mərtəbədə hamam tualet. Və sizə təqdim edirəm yataq otağını. Remont işlərində biraz əskiklər var birinci mərtəbədə və ikinci mərtəbəni təqdim edirəm. İkinci mərtəbə demək olar ki remontsuzdur. Çox gözəl bir şəkildə proyekti var. Çıxışda holdan ibarətdir və bu holun sonu gördüyünüz taxta qapı balkona açılır tam. Burası hamam tualet olacaq. Burası gördüyünüz yataq otaqlarıdır bunlar. Və burada zal. Zal hissəsinin quruluşu çox gözəl bir şəkildə. Panoraması çox gözəldir. Və buradan idman kompleksimiz də görsənir. Evimiz 175 kvadratdır, cəmi 2 mərtəbə olaraq. Dəyərli izləyicilər, əlavə suallar olanlar, şirkətimizin qaynaq xətt nömrəsi 055-950-51-31 nömrəsinə zəng edin. Əlavə məlumatlandıraq sizi. Salamat qalın.